sualınız. Çamurluq sürüyünün zədələnmələri zamanı transport immobilizasiyası, yəni bunun kran yaşaması ilə immobilizasiyası. İmmobilizasiyanın burada bu riskləri əsas götürür. Bu risklərdən biri şinan seçilməsi, sinan uzunluğunu seçilməsidir. Şinan seçilməsi, burası səhvində də şinan boylu, görəcəksiniz, bundan kran yaşaması deyilir. Və yaxud biləcəm var şina. Və bu şinalar birbaşa immobilizasiyanın prinsipinə görə dəyər üzərində qoyula bilməz. Və pampır çarçıdan halda olur. İndi biz sizə hazır şəkildə verməyəcək, gördünüz ki, bu çılpaqdır, pampır fəqilindən imamilə halda olur. Və ondan sonra uzunluğu seçilməsi. Uzunluğu seçilməsi üçün immobilizasiyanın prinsipinə görə zədələnmiş nahiyyənin ən azı kişi oynağı immobilizasiyada iştirak etməlidir. Burada diz oynağı, bunun məsələn immobilizasiyasında ən yaxın oynağı diz oynağı və bu çonaq oynağıdır. Bu oynaqların hərsi iştirak üçün immobilizasiyada. Demək bizim şina qoltuq altı nahiyyədən başlamalıdır, düz ayaq altı nahiyyədir. Çünki bu çonağın immobilizasiyası üçün qoltuq altı nahiyyədən başlamalıdır. Bizim immobilizasiyanın aşıq oynağı mütləq iştirak etməlidir. Buna görə də ayaq altından düz qoltuq altı nahiyyəyə qədər biz şinanın uzunluğunu seçirik. Bilin ki, arxa sətinə qamir şinası qoyulur. Ondan sonra yardımcı digər iki şinə ilə aralıq nahiyyəsinə və lateraldan qoltuq altı nahiyyəyə qədər şina tətbiq edilir. Ondan sonra biz başlayırıq şinanı fiksasiya etməyə. Fiksasiya edəndə isə ətrafı mütləq oynama oxu boyunca dartı verilməlidir. Yəni dartı altı siz bunu tədbir zamanı, imtiham zamanı deyirsiniz ki, tətrafa qoyulma xüvətlərinin dartı verilməlidir. Dartı altında dırnaq falangaları görünən olmaq şərti ilə, immobilizasiya zamanı dırnaq istər ifadət qatda, şahidət qatda dırnaq falangaları görünən olmalıdır. Sonra damarın siniri vəziyyəti nəzarət olunsun. Bundan sonra biz bunlar görünmək şərti ilə, bit vasitəsilə fiksasiya aparılır. Fiksasiya zamanı bir tur, digər turun üstəkisinə əhatə etməklə, kristaldan proksimala doğru, görürsünüz bu vəziyyətdir. İstanbuldan proksimala doğru bu turlar devam ettirilir. Düz şirin oturana kadar. Ve bu anda da